Qida Təhlükəsizliyi Agentliyi ölkə ərazisində satışda olan düyü məhsullarının saxtalaşdırılması, keyfiyyət və təhlükəsizlik göstəricilərinin normativ sənədlərin tələblərinə uyğun olmaması barədə kütləvi informasiya vasitələrində yayılan məlumatlar və agentliyə daxil olan müraciətlər əsasında monitorinqlər aparıb. Düyü məhsullarından ümumilikdə 25 nümunə götürülüb və müayinə məqsədi ilə laboratoriyaya təqdim olunub. 4-ü yerli, 21-i idxal edilən məhsul olmaqla götürülən nümunələr bitki geninin, nəmliyin və nişastanın təyini üzrə laborator müayinələrə cəlb edilib. Nümunələrin sınaq nəticəsinə əsasən, məhsullar qida sahəsində normativ sənədin tələblərinə cavab verib. İstehlakçılar qida məhsullarının minimum keyfiyyət və təhlükəsizlik göstəriciləri ilə bağlı şübhələri olarsa, bu barədə agentliyin 1003 çağrı mərkəzinə zəng edərək məlumat verə bilərlər.